Tovuz üzümlüklər diyarıdır. Rayonun üzüm plantasiyalarında məhsuldarlıq ildən də artır. Qələbə safxozunun qazandığı maliyyətlər xüsusilə sevindiricidir. Burada son illər üzümün məhsuldarlığı 2 dəfədən çox artmışdır. Keçən il hər hektardan 150 sentnerdən çox məhsul götürülmüş, dövlətə 9000 tondan artıq üzüm verilmişdir. Məhz bunun nəticəsidir ki, təsərrüfat ümumittifaq sosializm yarışında fərqlənmiş, Sovekafe MK, SSR Nazirlər Soveti, ümumittifaq Həmkarlar İttifaqları Mərkəzi Şurası və ümumittifaq Lenin Komunist Gənclər İttifaqı Mərkəzi Komitəsinin keçici qırmızı bayrağını almışdır. Bu, safxoz fəhlələrini yeni əmək qələbələrinə ruhlandırır. Onlar bu ildə bol məhsul yetişdirmişlər. 5 illik planları 4 ildə yerinə yetirmək üçün əzmlə çalışırlar.